Sizi bugünkü fizika gecəsində salamlayır və xoş gəlmişsiniz deyirik. Bugün biz sizlərə təbiət elmi olan fizikanı həm elmi, həm də bədii dildə anlatmağa və sövq verməyə çalışacağıq. Bildiyimiz kimi, fizika təbiət elmidir. Təbiətdə baş verən hadisələri və qanunları və qanun uyğunluqları öyrənir. Gəlin bir anlıq, həyatımızı fizikasız təsəvvür edək. O zaman nə məişət əşyaları, nə fabrik zavalları, nə də nəqliyyat olardı. Buradan görülür ki, elm və texnika bir-birinə sıx bağlıdır. Fizika texnikanın əsasıdır. Texnikanı fizikasız, fizikanı texnikasız təsəvvür etmək mümkün deyil. Fizika dünyəvi elmdir. Lakin bu dünyəvilik, ümumbəşərlik, bəzən artıq olan kimi. Fizika olduqca çətin və texniki bir elm kimi qavranılır. Əslində, çox qədim tarixə malik olan bir bu elm, dərinliyi, çoxşaqlı və harmoniyası ilə bütün dövrlərdə insanların marağına səbəb olmuşdur. Fizika elmi bizim eradan əvvəl 4-cü əsrdə formalaşır. Çox maraqlıdır ki, görkəmli mütəfəkkirlər, Newton, Aristotel, Newton, Pascal, İbn Sina, Behmenyar ilə yanaşı, əksər insanların şair qəbul etdiyi Nizami Gəncəvi dərk etmiş, öz əsərlərində fizika qanunlarına diqqət çəkmişdir. İlk olaraq 8-ci əsrin şagirdləri Surət Kərimovanın və Nahid Babayevin imzasında Nizami Gəncəvinin fizika qanunları əks etdirən şeirini dinləyir. Kəhrəbanın eşli düşməsə insanı, belə cəzb etməz də bu zamanı. Dünyada daş var, gövhər var nə qədər, onlar nə bir zaman nə dəvə seçər. Bu saysız, hesabsız maddələr ilə, bax, gör, meyli qədər məqdələrlə, göyə doğru çox qalxarsa su, yenə torpan olar ən son arzusu, kainatda əşək cəzbə var mı da, filosoflar bunlar eşq anlatılır. Maria Skłodowskiej görək. Я являюсь первооткрывательницей радиоактивности и радиоактивных веществ. Я первая женщина в мире, получившая Нобелевскую премию в области физики. Salam, mən Əbu Həsən Bəhməni Azərbaycanı, Azərbaycan Fəlsəfə Məktəbinin başçısı olan İbn Sina şagirdiyəm. Fizika elmini ilk dəfə Azərbaycana mən getirmişəm. Bir çox sələm məktəbələrəm, fizika elminin inkişafında böyük rol oynayıram. Hello everyone, I have scored English physics as a Newton rule of attraction of objects by a ground and the rule of that power of basic mechanics. Bonjour. Sonra fənərlə cüzdünün su tərəfə, cüzdünün suya
Işık ak ışık suda eksi olarak akvaryum üzerinde 7 spektre ayrılır. Gök kuşağında da belədir. Güneş şüaları su damlasından keçərək 7 rəngli 7 rəng əmələ gətirir. Bu rənglərə ardıcılıqla yadda saxlanan üçün belə bir deyim də var ki, qarı zədə 80 yaşında məxməri görə bənzər. Qarı qırmızı, nənə narıncı, 80 sarı, yaşında yaşıl, məxməri mavi, gülə göy, bənzər, qarı şəyir. Yeah.
Bu isə mənim işimi asanlaşdırır. Göstərdiyi özü, boğazında həm də güclü. Mən üzünü deyirəm, sakitli dedirsiniz. Elmə yaxşı
Her dövrədə herkesin öz işi, öz yeri var. İndi biraz dinləyin, yerinizi söyləyin. Mənbə qidalandırır, mənbə qidalandırır, mənbə hər dövrədənizi qidalandırır, bilin. Onsuz nəyə nəyəsiniz? Yaşdır, güzə şeyiniz. Hər parçanız mənbə ən birinci olacaq. Voltmetr dövrəmizdə gərginliyi ölçəcək. Həndəki hər dövrəyə paralel birləşəcək. Açarın işi isə açmaqdır, kapamaqdır. Dövrəmizdə o isə ikinci olacaqdır. Voltmetr dövrəmizdə gərginliyi ölçəcək. Həndəki hər dövrəyə paralel birləşəcək. Ampermetr də bizə az kömək etməyəcək. Bizim ampermetr dövrümüzdə cərəyanı ölçəcək. Həm də kər dövrəyə ardıcı birləşəcək. İşıqlı ampa isə qüdrətli yuxarlıdır. Dövrəmizdə o isə başqa yer tutmalıdır. Hər qarşıq dövrədə o axırda duracaq. Ampa hər zaman bizə işıq saçacaq. Biz razı, sizdən ay alim əmi, qəbul etdik həm yeri, həm də çəkəçəni. Çünki mən deyə bilmərəm də. Ha, mən deyim də. Bərabər idi. Buna görə də yumurta onun içində düşmədi.
Sonradan necə biz kağıdı yandırandan sonra bu tutuqların içindəki hava təzyiqi azaldı və belədək atmosfer təzyiqi yumurtanın tutuqların içində izlədi. Yollarını, evin çetin yollarını.
Öyle bir şey seçim lazım.
Çünkü bir dakika daha çıkış olmuyor.
Məlim, məlim, montaj edə biləsiniz də buraları, keçən illəri. Tümcanıram keçən illəri, xıçılığını bilə bilə. Məlim, keçən illəri montaj edə biləsiniz. Ləbəl, keçən var mı müəllimlər? Yardımcı olan bütün fizika severlərə hər birinə təşəkkürümü bildirirəm. Həqiqətən istirahat elədik, fizika haqqında bilmədiyimiz çox şeylər öyrəndik. Uşaqlar, sizlərə təşəkkür edirəm maraqlı çıxışlar üçün, gözəl təcrübələr üçün var olasınız. Həqiqətən bəzi ixtiralarınız diqqəti cəlb edir, biraz da modelləşdirsəniz, daha gözəl dərəcəkdə patentini də qazanıb, yəni bundan bir deyil bəhədələrə var. Həqiqətən bu gözəl bir nələrsə yaratmışlar. Sağ olun, var olun, alışıram əziz, sağ olun. Keçilər görə
görün ki, başqa yerlərdə də olur. Sən bu bizim indi mən Yaşam, Heydər Al. Kim ifadə edir? Yəni, böyük bu, heç bir ilə nə əlaqəsi? Heç bir ilə.
Mən bir neçə gün ayrılacağam. Və mən çox fəxr edirdim ki, mən Sibel Abadlı Üniversitetinin fizika Çəkdim də xeyran çəkirəm. Ay, o da mı çəkdim? Ay, əldə Hacı boy, dən səhəm. Cazın işbirli sürmələtdə maddə daşınmalar eləyəcəm. Bizlər də başa parmaq.